Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev əhalini sudan səmərəli istifadəyə çağırıb. Nazir qeyd edib ki, hazırda temperatur iqlim normasından yuxarıdır. Bu da içməli sudan istifadəyə məsuliyyətlə yanaşmanı daha aktual edir. Söhbət təkcə suyun yığılmasından ya da su ehtiyatlarımızdan gedmir. Çox böyük bir məsələ suyun düzgün istifadəsindəndir. Ona görə də məsuliyyətli su istifadəçisi mərfumu. Bax, bu bir anlayış geri çox geniş formatda bizim cəmiyyətdə, vətəndaşlarımızın arasında bu bir trend kimi işlənilsin. Ona görə ki, biz nə qədər suları, suyu yıxsaq, nə qədər ambarlarda su yıxsaq, nə qədər çaylarımız sulu bollu olsa da, biz onun israfçılıqla istifadə eləsək, əlbəttə ki, o su çatmayacaq. Ona görə çox ciddi, bax bu siz dediyiniz mövzuyla, siz dediyiniz bu məsuliyyətli su istifadəçisi mövzuyla biz çalışmaq. Bununla bağlı həm təbliğat, həm inzibati, həm də əlbəttə ki, bütün bu sahəyə məşğul olan qurumlar bu deyək məsələnin daha da gündəmə gətirilməsi və əməli hansısa işlərin görülməsinin tərəfdarıdırlar.